Azərbaycan boksçusu, onun rəqibi Şıxobiddin Zahirovdur. Özbəkistan idmançısı Tural Əhmədov qırmızı küncdən ringə çıxır. 52 kg çəki dərəcəsində milli komandamızın aparıcı üzvlərindən biri sayılır. Son Azərbaycan çempionatının qalibi olub Tural Əhmədov. Azərbaycan çempionudur. Onun hazırda bu çəkidə əsas rəqibi Elvin Məmşizadə hesab olunur. Ancaq Elvin Məmşizadə həmin vaxt hərbi xidmətdə olduğu üçün Azərbaycan çempionatında iştirak etməmişdi. Və görə indi Tural Əhmədovun Şıxobiddin Zahirovla döyüşü necə alınacaq? Onun şəxs məşqçisi Qabil Məmiyevdir. Rabitə idman cəmiyyətində boksla məşğul olur Tural Əhmədov. Və görüş başlayır. Görüş başlayır. Beləliklə Şıxobiddin Zahirov və Tural Əhmədov arasında olan döyüş izləyir. 52 kq çəki dərəcəsində. Qeyd etdim ki, bu yarışda Elvin Məmşizadə də çıxış edir və Elvin Məmşizadə bu mövsümdən etibarən Bakvars klubunun heyətində Dünya Boks seriyasində də artıq döyüşməyə başlayıb və 2 döyüş keçirib, hər ikisində də qələbə qazanıb. Bakıda əvvəlcə Rusiya idmançısını məğlub etmişdi. Daha sonra isə Elvin Polşada yerli boks üzərində qələbə qazandı. Azarkeşlər də əlbəttə ki, Tural Əhmədova böyük dəstək verirlər bu görüşdə, ondan qələbə gözləyirlər. Və indi sağ ələ daha bir yaxşı zərbə salındı Əhmədovun. Və Şıxobiddin Zahirov da Turalı qarşılamağa çalışır, yəni Tural irəli getdikcə ona əks zərbələ vurmağa cəhd göstərir. Hələ ki, Tural birinci raundda daha çox bağlı işləməli üstünlüyü verir, amma yəni qeyri-fəal döyüşmür. Bağlı işləsə də imkan düşən kimi rəqibə zərbə indirir. Sadəcə üzünü qoruyur əlləri ilə və bu üslubda rəqibə daha çox dəqiq zərbə vurmağa çalışıb. Sağ əllədə daha bir yaxşı zərbəsi qeyd alındı Əhmədova. Əli 2 kq çəki dərəcəsində Recep Əbdürrahman Şirinov da var. Əbdürrahman Şirinov Azərbaycan çempionatı finalda məsələ Tural Əhmədov uduzmuşdu və Əbdürrahman Şirinov bu yaxınlarda Bulqarstanda Stranja turnirində birinci medalda qazandı. Əli 2 də boksu 2011-ci ildə Dağıstanda keçirilən yarışda da mükafatçılar sırasına düşüb, orada ikinci yerdir. Onun yerdə Əbdürrahman Şirinovun da çıxışını izləmək maraqlı olacaq. Bir qədər sonra o ringə çıxacaq və onun rəqibi Kamran Əmməlikov olacaq. İlk raundda Tural Əhmədov və Şıxobiddin Zahirov arasında döyüş davam edir. Referi yenidən hər iki boksçunu ringə mərkəzinə dəvət etdi. Yenidən rəqibin əlcəklərinin arasından Tural dəqiq zərbə vurdu Şıxobiddin Zahirova. Fikir verirsə müdafiəni çox yaxşı qurur Tural və Zahirov çox çalışsa da onun yumruqları əsasən Tural Əhmədovun əlcəyinə dəyir, yəni dəqiq zərbə qeyd alınmır və 2 raunddan sonra Azərbaycan boksçusu 6-4 hesabı ilə öndədir. Məşqçilər indi hər iki idmançı tapşırıqları verirlər. İkinci raundla bağlı 2 xal fərqlə Tural Əhmədovun üstünlüyü var. 52 kq çəki dərəcəsində böyük PO turnirində 11 idmançı gücünü sınır. Dünən 52 kq çəki dərəcəsində döyüşlər keçirilməyib. Bugün 52 kq-da 3 döyüş olacaq və sabah isə daha 4 döyüş keçiləcək və ondan sonra artıq PO turnirinin yarı finalçıları dəqiqləşəcək, bəlli olacaq.
əli ilə rəqəbini tuturdu indi Şihabettin Zahirov. Buna görə də o referi Nazir Əhmədov döyüşü saxladı və daha doğrusu Mehman Mürsəlov üzrəsən bu döyüşün. Rinka kimi Mehman Mürsəlovdur, o döyüşü saxladı və Özbekistan idmançısına bu barədə xəbərdarlıq etdi. İlk raundda 2 xal fərqlə Əhmədov öz xeyrinə başa vurdu. İndi ikinci raundda da Turalın fəal işləməsi lazımdır. Yəni, bu üstünlüyünə ən azı bu rib saxlaması lazımdır. Əslində, sanki ilk başdan belə təsirat yaranır ki, Şihabettin Zahirov daha fəaldır, daha çox yumruq vurur. Amma əksər vaxtlar bu yumruqlar Turalın əlcəyinə dəyir, yəni dəqiq alınmır. Amma Tural da eləcə bu cür yerində durmamalıdır. Yəni, oyun da imkan düşən kimi Zahirova zərbə vurmalıdır. İndi hər iki idmançına bir dəqiq zərbəsi qeyd alındı. Qarşılıqlı zərbələr oldu. İkinci round Özbekistan idmançısı get-gedə sanki üstünlüyünü artırmağa çalışır. Görək və Özbekistan idmançısı sanki Tural artıq döyüşməyə də çağırır. Tural çünki ikinci roundda əks hücum taktikası seçib və bağlı qapalı döyüşməklə rəqibini bu cür vəziyyətlərdə yaxalamağa çalışır. Özbekistan idmançısı isə artıq açıq-aşkar açıq döyüş təklif edir Şihabettin Zahirov Əhmədova. Başqa cür Turalın bu taktikadan əl çəkməyəcəyini anlayır Şihabettin Zahirov. Ona görə də məhz bu cür onun açıq döyüşə çəkməyə çalışır. Bir qədər öncə mən qeyd etmişdim, Tural Əhmədov vurğulayım ki, artıq Gilan klubunun heyətində çıxış edir. Boksçu Gilan klubunu təmsil edir. Və yenicə bu klubu anlaşıb, bundan sonra Gilan klubunun nümayəndəsi kimi yarışlara çıxır. Gilan klubu da yeni yaranmış klublarımızdan biridir. Son Azərbaycan çempionatında biz bu klubun da çox yaxşı Azərbaycan çempionatına hazırlaşdığınız şahid olduq. Bu klubun özünə məxsus geyim formaları da var da, iki provkaları, yəni tam peşəkar tərzdə Gilan klubu. Azərbaycan çempionatına hazırlaşmış, eləcə də yeni yaranan klublardan biri də məhz Fövqəladə Hallar Nazirliyinin idman cəmiyyəti idi. İkinci raunddan sonra hesab artıq 11-9 Şihabettin Zahirovun xeyrinə olur. Mən vurğuladım bir qədər öncə ikinci raundda üstünlüyünü əldən verdi Tural Əhmədov və bu nəticələrdə də öz əksini tapıb. Hazırda hesab 11-9. Şihabettin Zahirovun xeyrinə. İndi üçüncü raundda əlbəttə ki, Azərbaycan idmançısı bütün gücünü toparlamalı və döyüşün taliyini belə deyək ki, xilas etməlidir, döyüşü xilas etməlidir, görək Turalda bu alınacaq. İlk raundda o çox yaxşı vuruşmuşdu, amma ikinci raundda Turalda çıxışkar üstünlüyü rəqibə verdi. Sanki ikinci raundda ümumiyyətlə Zahirov da belə deyək ki, dəqiqə bə dəqiqə, saniyə bə saniyə öz döyüş sürətini, öz zərbələrinin sayını artırmağa başladı. Və artıq üçüncü raundda döyüşün senarisi dəyişir. Tural Əhmədov bu dəfə rəqibinin üzərinə gedir. Ona dəqiq zərbələr vurmağa çalışır. Çünki hesabda geridə olduğunu məşqçiləri Tural Əhmədova yəqin ki, dedilər. Və indi o artıq əks hücum taktikası yox. Açıq əşkər rəqibinin üzərinə gedərək hücum üslubunda döyüşməyə başlayacaq. Çox maraqlı bir döyüş alınır. Tural Əhmədov, Şihabettin Zahirovun döyüşü və Turalın əlbəttə fikri hakimdə də olmalıdır. Yəni, hakim komanda verdikdə bunu eşitməlidir. Hələ ki, təəssüf ki, daha bir zərbəsini buraxdı Tural Özbekistan idmançısına. Hiss olunur ki, üçüncü raundda sanki Azərbaycan boksçusu yorulub.
Tural, yəni rəqibin üzərinə getmək əvəzinə yerində dayanıb və Şixovitin Zahirov ona zərbələr vurur və indi düzdür Turalın bir əli, sağ əli zərbəsi dəqiq alınsa da daha sonra Özbekistan maçında ona çəpəki zərbə ilə cavab verdi. Üçüncü raundda Özbek stadionu üzərində üstünlüyə malikdir. Düzdür azarkeşləri də Azərbaycan maçına dəstək olmağa çalışırlar, onu ruhlandırmağa çalışırlar, amma bu hələ ki ringdə döyüşün gedişinə təsir göstərmir və hələ ki Şixovitin Zahirov bu qarşılaşmada öz döyüş üslubuna rəqibə diktə edir və belə gedişdə bu qarşılaşmada Özbekistan idmançısı qalib gələcək. Əlcəyin arasından da artıq fikir verirsə, çox zərbələr bıraxdı. Tural Əhmədov artıq birinci raunddakı kimi müdafiəni də düzgün qura bilmir və yox, məlubiyyəti ilə barışıb Tural Əhmədov, belə də demək olar. Artıq Şixovitin Zahirovun zərbələri isə saniyə bə saniyə artır, get-gedə bu idmançı üstünlüyünü artırır və hətta döyüş biraz çox davam etsə, hesab arasındakı fərq də çox böyük ola bilər, mən belə düşünürəm. Çünki Şixovitin Zahirov dayanmadan Turala zərbə vurur, Tural isə ümumiyyətlə sadəcə bu zərbələri izləyir. Breykə görüş yekunlaşır. Açı aşağı yoruldu hiss olunur Tural Əhmədovun. Hiss olunur ki, bu yarışa üstlənilən səviyyədə hazırlaşa bilməyib. Əlbəttə bunun səbəblərini məşqçilər korpusu daha yaxşı bilər. Eləcə də onun şəxsi məşqçisi. Amma təəssüf ki, boksçumuz Özbekistan idmançısı Şixovitin Zahirovla qarşılaşmada çox zəif təsir başladı. Və mən indi fikir verirəm, Tural Əhmədov yorulduğundan kantın kənarında çox çətinliklə dayanır. Şixovitin Zahirov səkisinə özünü çox gümrah hiss edir və sanki 4-cü raundda olsa Özbekistan idmançısı çıxıb 4-cü raundda da vuruşa bilər. Bəli, 18-12 hesabı ilə Zahirov qalib gəlir. Gözlənilən hesab oldu. Gözlənilən dedikdə görüşdən əvvəl demək olmazdı ki, belə bir hesabla Özbekistan nümayəndəsi qalib gələcək. Sadəcə o baxımdan gözlənilən ki, görüşün gedişində artıq hiss olundu ki, Zahirov güclüdür və o bugün Tural Əhmədov üzərində qələbə qazanacaq. Növbəti görüş iştirakçıları indi ringə dəvət olunurlar. Natiq Kazımov 52 kq çəki dərəcəsində döyüşəcək idmançı. Onun rəqibi Rusiya idmançısı Əzəmət Əbdurrahmanovdur. Natiq Kazımov